Deməli belə yenə BMW-ləri yığmışıq bura, yenə səhv başmaqlardır. Deməli yaxınlaş bura. BMW F30-dur, avtomobil sahibi də arxa kadrdadır. Qardaşım düşmək istəyirsən? Düşmək istəmir. Gəl bura. BMW F30-un sepini dəyişdik. İçərini çək. Təzə sep. Gördüyünüz kimi. Alt sep, üst sep, üst qışqa prokladkası, karter prokladkası, qabaq salnik hamısı orijinalına qoyuldu. Plus yaxınlaş bura. Lazım ehtiyac hissələrini yuduq. Və bu isə üstdən çıxan başmaqlar. Çək buranı. Gördüyünüz kimi bərbad vəziyyətdədir. Bütün dəyişdiyimiz prokladkalar da hamısı üstündədir. Üstündən çıxartdığımız hamısı da buradadır. Avtomobil sahibindən nə iş görürüksə hamısını videosunu detaylı formada atırıq. Özü burada olsa da, olmasa da bizim üçün heç bir fərq eləmir. Biz işimizi təmiz görürük və gördüyümüz işə də zəmanət veririk. Bu avtomobil sahibində də xeyirli uğurlu olsun. Gördüyümüz bütün işlər də halal xoş olsun. Avtomobildə nə işdə görmüşüksə hamısında zəmanəti ilə, çünki ehtiyatları hamısı bizdəndir. Və inşallah ki bunu qurtardıqdan sonra növbəti bir dənə sep başmağımız və mühərrik işlərimiz bizi gözləyir. Əziz BMW sürənlər, kim ki avtomobildə sep başmağı dəyişməyə ehtiyac olmadığını istəyir, benzin istəyir, dizel. Bunu bilmək istəyirsə bizim servisə yaxınlaşsın, avtomobilə yoxlanış keçirək, baxış keçirək və avtomobilə dəqiq diaqnoz qoyaq ki, bu avtomobil sepi dəyişilməlidir, yoxsa dəyişilməli deyil. Dəyişilən zaman isə belə mühərriki çıxardırıq, göydə dəyişirik. Niyə? Çünki ətrafında hər hansısa bir ehtiyac hissəsində problem olan zaman bir də əlavə müştəri ödəniş eləməkdən qurtulur, yəni bir də əlavə ödəniş eləmir və bütün ehtiyac hissələrini dəyişirik və müştərimizə xeyirli uğurlu olsun deyirik. Təşəkkürlər, hər sinəmədə qalın.